sizlerden çok xahiş edirəm. Mənim bu 31 yaşında cavan kızıma 2 dənə körpəsi var. Ona çok xahiş edirəm ki, mənə kömək edin. Yalvarıram. Xalqıma yalvarıram. Herkese yalvarıram. Kanalımıza Ulduz Baxşəliyevə müraciət edərək deyir ki, onun 31 yaşlı kızı Cavadova Leyla xərçəng xəstəliyindən əziyyət çəkir. Ana bir ildir kızının müalicəsinə və dərmanlarının alınmasına səy göstərsə də, artıq imkanı çatmır onu müalicə etdirməyə. Ana üzünü Azərbaycanın imkanlı və mərhəmətli şəxslərinə tutaraq, onun kızının müalicəsinə köməklik göstərilməsini xahiş edir. Salam əleyküm. Mən Baxşəliyevə Ulduz. Cavadova Leylanın anasıyam. Kızım çok ağır xəstədir, xərçəng xəstəliyindən əziyyət çəkir. Bir ildir ki bu xəstəliyindən əlləşirik, bir tərəfə çıxa bilmirik. 8 ximiya alır, bir də Erseptin iğnəsi gəlir Türkiyədən. Gücümüz çatmır onları almağa. Sizlərdən çox xahiş edirəm. Mənim bu 31 yaşında cavan kızıma 2 dənə körpəsi var. Ona çox xahiş edirəm ki, mənə kömək edin. Mən problemlerimi həll eləməyə mənə kömək edin. Yalvarıram, xalqıma yalvarıram, hər kəsə yalvarıram ki, mən bu anaya, balam üçün yalvarıram, ona görə mənə yazığınız gəlsin, kömək edin. Mən balamı televiziyaya çıxardım, işıqlandırım ki, xalqım mənə kömək eləsin. Balamın vəziyyəti getdikcə püstəşir. Şişlər böyüyüb, qarşısını ala bilmirik. 3 aydan çox da iğnəsini alıb qura bilmirik. İğneler çok bahadır, gücümüz çatmır. Salam, ben Cavadova Leyla Mahir kızı, 31 yaşında. Herkese hastalığından özür çekirəm. 2-4 yaşlı köpəm var. Maddi imkanımız çatmadı, bizim malicəm yarım çıxalıb. 8 dəfə kimya terapi almışam. Ama her sektin iğnəsi vurdurmalıyam, 2 il ərzində. Artık 3 ayda vurdurmuram. Yoxlanışlardan keçirəm ama heç bir nəticə yoxdur. Pisləşməyə doğru gedir halım. Xahiş edirəm, mənə kömək eləyəsiniz.